bağışlayan və mehriban Allahın adı ilə. Allahım, səndən qeyri günahlarımı bağışlayacaq, eyiblərimi örtüb, pis əməllərimdən birini belə yaxşılıqla əvəz edə biləcək birini tapa bilmirəm. Yoxdur səndən qeyri bir Allah. Sən paksan və mən sənə sitayiş edirəm. Özümə zülm etmişəm, cəhalətdən hüsurunda baş qaldırmışam. Keçmişdəki qayğın və diqqətindən xumarlanmışam. Allahım, ey mənim sahibi, neçə-neçə eyblərimə pərdə çəkdin, neçə-neçə bəlalardan məni qorudun, neçə-neçə çətinliklərdə məni hifz etdin, neçə-neçə acılıqları məndən uzaqlaşdırdın, neçə-neçə layiq olmadığım təriflər yaydın haqqımda. Allahım, dərdim böyük, vəziyyətim acınacaqlı, əməllərim isə nöqsanlıdır. İstəklərim məni zəncirləmiş, sonsuz arzular mənfəətdən saxlamış, dünya öz hiləsi, nəfsim isə xəyanəti ilə məni aldadı. Ey mənim sərvəri, şərəfinə and verib səndən istəyirəm ki, çirkin əməllərim dualarımın dərgahında qəbuluna mane olmasın. Sirrim sayılan, acı olduğum pisliklərimlə məni rüsva etməyəsən. Gizlində gördüyüm yaramaz işlər, nöqsanlar, nadanlıq və şəhvətin çıxlığına, uzanan qəflətimə görə məni cəzalandırmağa tələsməyəsən. Allahım, izzətinin hörmətinə mənimlə hər an mərhəmətli və bütün işlərimdə mehriban ol. İlahi, ey Rəbbim, səndən qeyri kimsəm yox ki, qəm qüssəmə azalsın, müşkülümü həll etsin. İlahi, ey mənim sahibim, mənim üçün qanun qoydun, mənsə öz nəfsimin istəklərinə tabi oldum. Günahları nəzərimdə ziynətləndirən düşmənin vəsvəsəsindən özümü qorumadım və taleydə ona yar oldu. Nəticədə qoyulmuş qanunları pozdu, hətta aşıb əmirlərinə zid getdim. Belə anlarda yalnız sənə istəyiş etməliyəm. Başıma gələnlərə görə yoxdur hüzurumda heç bir izah. Təqdirin imiş, hökmün və imtihanın belə tələb edirmiş. İndi isə ey Tanrım, özümə amansız olub bəlaya düşdüyüdən sonra peşmancasına, qəlbi qırıq, bağışlanmaq arzusuyla tövbə qılıb, səhvlərimi etiraf edərək, ağlar halda üst tutmuşam dərgahına. Üzrümü qəbul edib, məni geniş mərhəmətinlə əhatə etməndən başqa, yoxdur mənə çıxış yolu və müşküllərdə sığınmağa pənah yeri. Allahım, üzrümü qəbul et. Pərişan halıma bax. Məni günahların əsarətindən xilas et. Ey Rəbbim, zərif bədənim, zərif dərim, kövrək sümüklərimə rəhmin gəlsin. Ey məni yaradan, qeydimə qalıb tərbiyələndirəm, mərhəmətlə davranıb qidalandıram, ilkin lütfün və keçmiş şəfqətinə uyğun, bağışla məni.